Vətən müharibəsinə Balakən rayonunun Qullar kəndində yaşayan Novruzovlar ailəsinin iki övladı qoşulub. Onlardan biri şəhidlik zirvəsinə ucalıb, digəri isə qazi olub. Amin Novruzov, düşünməyin ki, mən ölümdən qorxuram. Yox, əgər sağ qalsam, yenidən bu vətən üçün döyüşməyə gələcəm. Əgər şəhid olsam, vətən sağ olsun deyərək şəhidlik zirvəsinə ucalıb. Vətən müharibəsi zamanı məhz onun qəhrəmanlığı nəticəsində düşmənin onlarla hərbi qüvvəsi və texnikası məhv edilib. Vətən müharibəsi qəhrəmanı Gizir Amin Novruzov Zəngilan rayonu uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsindən yüksəlib. Onun digər qardaşı Qabil isə əskəri həqiqi xidmətdə idi. Bugün Qabil həqiqi xidməti başa vuraraq öz kəndinə dönüb və onun ilk ziyarət etdiyi məkan Balakən Şəhidlər Xiyabanı qardaşının məzarı oldu. Novruzovlar ailəsinin 3 oğlundan ikisi vətən müharibəsinə qatılıb. Ailənin böyük oğlu Amin dövlət sərhəd xidmətinin giziri kimi 2017-ci ildən xidmətə başlayıb və aprel döyüşlərində əskər kimi ön cəbhədə döyüşüb. O vaxtdan bu sahədə qalaraq vətən müharibəsində saya gəlməyəcək qədər şücaətlər göstərib. Məhz onun qəhrəmanlığı nəticəsində düşmənin onlarla hərbi qüvvəsi və texnikası məhv edilib. Amin oğlunun vətən müharibə qəhrəmanı adı verilməsi prezident tərəfindən çox layiqli bir ada layiq olması mənim üçün fəxrdir. Vətən müharibəsi başlayanda Qabilin xidmətinin başa çatmasına az bir vaxt qalmışdı. O isə hərbi rəhbərliyə müraciət edərək kəşfiyyat qrupuna yazılır və ilk gündən döyüşlərə qatılır. Oktyabrın 3-ü bizə Talışkan istiqamətinə hücumu verdilər və bu zaman mənim xidmət etdiyim hərbi hissələrlə bərabər başqa bir digər hərbi hissənin kəşfiyyat bölüklərindən birləşdi və hücuma keçdi. Və o zaman Ağdərə istiqamətindən hücuma keçdi və Ağdərədə 21 dənə düşmənin postunu məhv elədi 6-7 saatin içində. Növbəti görüşə hazırlıq mərhələsində isə qardaşı Aminlə üz-üzə, göz-gözə gəldiklərini belə xatırlayır. Gördüm ki, bir nəfər, yəni belə boyundan, buxunundan oxşatdım öz qardaşıma. Üzündə maska, bir də başında kaska var idi. Oradan keçən zaman dayandı, kaskasını, maskasını çıxatdı, mənə bir əl elədi. Salam kimi əl elədi. Mən qardaşım gördüm, yaxınlaşmaq istədim, bizi qoymadılar görüşməyə. Vətən müharibəsi qəhrəmanı Amin Novruzov həm də Zəngilanın azad olunmasına və vətən uğrunda medalları ilə təltif olunub. Hazırda Zəngilandakı strateji hərbi yüksəkliklərdən biri də Aminin adını daşıyır. Qardaşı Qabil isə Ağdamın azad olunmasına görə medalına layiq görülüb. Sərxan Kemallı, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Balakən.